Əvvəla hər birinizi xoş gördük. Dəyərli müəllimələr, dəyərli qrup üzvləri, dəyərli həmkarlarımız. Mən inşallah bugünkü dərsimizdə sizə bilik və fəaliyyət mövzusunu mənimsətməyə çalışacağam. Diqqətlə qulaq asmağınızı və əsas açar məqamlara toxunmağınızı açıq dərəcədə xahiş edirəm. Yəqin ki, məni düzgün başa düşürsünüz. Başlayaq. Ümumiyyətlə, bizim üç cür standartımız var. Birinci gəlir qiymətləndirmə standartı, hansı ki, deyirik ki, bu şagirdin nailiyyətinə qoyulan dövlət tələbidir. İkinci gəlir məzmun standartı, şagirdin bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Üçüncü gəlir qiymətləndirmə standartı, şagirdin, çox üzr istəyirəm, təhsil standartı, şagirdin bilik, bacarıq və vərdiş hissəsinə qoyulan dövlət tələbidir. Biz hal-hazırda məzmun standartından danışacağıq ki, məzmun standartı əsasən şagirdlərin bilik və fəaliyyət hissəsinə qoyulan tələbdir. Və biz hal-hazırda sizlə bilik və fəaliyyət haqqında geniş danışacağıq. Mən istəyirəm birinci bilik haqqında danışaq. Ümumiyyətlə, yadınıza saxlayın ki, biliyin öz növləri var ki, hansı ki bu növlərinə görə təsnif olunur. Biliyin birinci növü dekorativ bilikdir. Dekorativ biliyin digər adı faktoloji bilikdir. Dekorativ bilik iki yerə bölünür, terminoloji və spesifik bilik. Məlumat xarakterli biliyimiz hansıdır deyəndə, deyirsiniz ki, dekorativ bilik. Hansı bilikdir ki, baza biliyi adlanır? Dekorativ bilik. İlkin biliyimiz hansıdır? Dekorativ bilik. Bax, bunlar dekorativ haqqında olan məlumatlardır. İndi gəlin görək, terminoloji nədir, spesifik nədir, bunları cümlədə necə seçmək lazımdır? Ümumiyyətlə, yadınıza saxlayın ki, hər bir biliyin özünə məxsus açar sözləri var ki, biz bu açar sözlər, açar məqamlar əsasında bunları cümlədən seçirik və seçdiyimiz kimi də nə edirik? Örgənirik ki, testlərdən seçə bilək. Aha. Deməli, dekorativ bilik cümlədə anlayışlar sözü olur, faktlar, terminlər, sonra əslində dekorativ bilikdə necə deyim, hər hansı bir elm haqqında məlumat adlandırır, tanıyır, bilir kimi ifadələr də işlənə bilər. Dedik ki, terminoloji və spesifik olur. Axı, biyaq dedik ki, biliyimiz iki yerə bölünür, terminoloji və spesifik olur. İndi gəlin, terminoloji nədir, spesifik nədir? Bax, mən deyirəm ki, Azərbaycan dilində nitq hissələri mövcuddur. Bax, bu terminolojidir. Niyə? Çünki hər hansı bir termindən söhbət gedir. Amma mən deyirəm ki, Azərbaycan dilində isim, fərd, fe'l, say, əvəzlik deyə nitq hissələri vardır. Artıq bu da dəqiq dediyim üçün spesifik olur. Və yaxud da, başqa bir söz deyək, məsələn, deyirəm ki, fizikada bir qanunlar var. Bu sadəcə termindir. Fizikada olan qanunlardan danışıram. Amma fizikanın hər hansı bir qanundan danışsam, onun haqqında qanundur. Deyirəm ki, fizikada Newtonun qanunu var. Artıq adını çəkdiyim üçün spesifik olar. Hadisənin dəqiq yeri, zamanı, tarixi, vaxtı haqqında dəqiq məlumat verirsənsə, bu olur spesifik. Amma sadəcə adını çəkirsənsə, olur terminoloji. Yəqin ki, yadımızda qalar. Spesifik biliyin deyir, nələr daxildir? İsmi xüsusiyyətləri, məsələn, deyir ki, müəyyən ölkə və mədəniyyəti haqqında olan faktlar, adlar, ərazilər, hadisələr, ədəbi janrlar, xüsusiyyətləri, bunların hər biri spesifik bilikdir. Sonra, dekorativ biliklə bağlı, məsələn, deyir ki, Səfəvilər dövləti nə vaxt yaradı? Sadəcə, hər hansı bir elm haqqında məlumatı soruşursan, bu təbii ki, bu dekorativdir. Məsələn, deyirsən ki, əlamət bildirən əsas nitqsələrimiz hansıdır? Əlamət bildirən əsas nitqsəmiz hansıdır cümləsi dekorativ bilikdir. Sonra, Azərbaycanda ən uca zirvə hansıdır? Və yaxud da Azərbaycanda hansı incəsənət ustaları var? Hansıları tanıyırsan? Və s. Ümumiyyətlə, dekorativ bilik hər hansı bir məlumat, elm haqqında məlumatdır. Yəqin ki, başa düşürük, yəqin ki, problem yoxdur, yəqin ki, anlayırıq. Sonra, növbəti gəlir, deməli, dekorativ bilik haqqında bunları bilməyiniz kifayətdir. Sonra gəlir konseptual bilik. Konseptual bilikdə şəxsin yaratdığı konsepsiyalar, cümlədə səbəb-nəticə əlaqəsi, sxemlər, açar sözlərdir bu. Kateqoriya, təsnifat, prinsip, ümumiləşdirmə, nəzəriyyə, model, struktur, həmçinin onlar arasında əlaqə,
Bu kimi sözlər düşəndə bilin ki, bu konseptual biliyin açar sözləridir. Konseptual bilik nə üçün sualına cavab verir cümlədə? Konseptual bilik cümlədə necə seçərəm əslində açar sözləri ilə? Davam edirik. Deyir ki, konseptual bilik neçə kateqoriyaya bölünür? 3 kateqoriyaya. Təsnifat və kateqoriyalar, prinsip və ümumiləşdirmələr, nəzəriyyə modeli və strukturlar. Əsasən bunların açar sözlərdir. Baxanda görürsünüz ki, model, struktur, təsnifat, kateqoriya, bunların hər biri konseptual biliyin açar sözləridir. İndi istəyirəm cümlələr deyəm. Cümlələr əsasında da başa salam ki, bu hansı bilikdir? Deyir ki, bitkilərin təsnifatı ilə bağlı. Cümlədə təsnifat varsa konseptual. Canlılar aləmi kateqoriyasının bölməsi. Kateqoriya sözü varsa konseptual. Hissələrin təsnifatı. Cümlədə təsnifat sözü varsa konseptual. Aha, davam edək müəllimələr. Deməli cümlədə dedik ki, müxtəlif geoloji dövrlər haqqında bilik. Məsələn, deyir ki, müxtəlif geoloji dövrlər haqqında bilik. Təbii ki, bu konseptual bilikdir. Kimyanın həyatı prosesi və sağlamlıq haqqında prinsipləri. Prinsipləri sözü var, konseptual bilikdir. Ümumiyyətlə cümlədə ümumiləşdirmə, qanun, struktur, hər hansı bir səbəb-nəticə əlaqəsi olan cümlələr, model, nəzəriyyə sözü, təsnifat sözü varsa konseptual bilikdir. Konseptual biliyin açar sözü nə oldu? Nə üçün sualına cavab verir? Deyin ki, çətini çək. Sonra, növbəti gəlir əziz müəllimələrimiz. Deməli, gəlir prosedual bilik. Prosedual bilikdə əsasən açar sözləri bacarı, alqoritm, texnika, üsul. Ümumiyyətlə, prosedual bilik necə sualına cavab verir? Cümlənin proses baş verir. Məsələn, deyir ki, cavabı 25 edən misalın həllini bilir. Misalı həll edən zaman nə baş verir? Proses baş verir də, prosedual bilik. Sonra, əgər cümlədə diqqətlə qulaq asın, prosedual biliyə aid açar sözləri deyəcəm. Bacarıq, alqoritm, texnika, üsul, prosedur, necə etmək, sonra ardıcıllıq, metod sözləri varsa, bunların hər biri prosedual biliyin açar sözləridir. İndi istəyirəm cümlələr əsasında sizə prosedual biliyi mənimsədim. Aha, deyir ki, ümumiyyətlə, cümlədə alqoritm sözü varsa, hər hansı bir işin yollarını bilmək, hər hansı bir üsul sözü, yəni cümlədə üsul sözü, texnika sözü, sonra alqoritm sözü, bacarıq sözü, tədqiqat metodları sözü, texnika sözü, metodlar sözü, meyarların müəyyənləşdirilməsi sözü. Bax, deyir ki, cümləni sintaksis təhlil et. Sintaksis təhlil edən zaman sən burada mübtədəni tapırsan, xəbəri tapırsan, təyini tapırsan, proses baş verirmi? Təbii ki, bu proses bilikdir. Yadınıza saxlayın. Ümumiyyətlə, prosedual bilik cümlədə seçmək asandır. Deyir ki, cümlənin necə sintaksi təhlil etmək olar? Sintaksi təhlil edəndə proses baş verir. Prosedual bilikdir. Sonra, kompüteri necə işə salmaq olar? Kompüteri işə salan zaman sən deyirsənmi ki, sistem blokundan yandırırsan, mouse-dan nə bilim, nə edirsən, burada proses baş verirmi? Bəli, prosedual bilikdir. Həm də necə sual var axı? Necə sözü varsa prosedual bilikdir. Sonra, Excel proqramında cədvəl yığmaq, alqoritmlər nə bilim, cədvəl yığmaq alqoritmi necədir? Excel cədvəlində cədvəl yığırsansa təbii ki, burada proses baş verir. Buna görə də prosedual bilikdir. Sonra, təsriflənməyən fiilin təhlil yolu, təhlil, hər hansı bir cümləni təhlil edirsən, hər hansı bir cümləni təhlil etmək təbii ki, prosedual bilikdir. Müxtəsər vurma düsturlardan istifadə edərək ardıcıllığı düz. Ardıcıllığı düz, xronologiya sözü var. Hadisələri xronoloji ardıcılıqla düz. Və yaxud da ki, cümlədə təsnifat, ümumiyyətlə, bax, bu sözlər olanda yadınıza saxlayın ki, bu nə olur? Prosedual biliyin açar sözləri olur. Mən əsas məqamlara toxunuram həmişə. Mənə nə lazımdır cümlələri diridir, müəllimələri başa salmaq? Sonra, bu da oldu prosedual bilik. Biliyin ən üstün növlərindən biri metakognitiv bilikdir ki, İlki, yəni necə deyim, metakognitiv biliyin ən üstün, ən ali növlərindən biridir. Metakognitiv biliyin açar sözləri, cümlədə öz sözü var, strategiya sözü var, yaxınla bağlı məsələlər var, strateji sözü var. Ümumiyyətlə, bunların hər biri metakognitiv biliyin açar sözləridir. Yadınıza saxlayın ki, parafraz etmək metakognitiv bilikdir. Parafraz etmək nədir? Özündən hikayə yazmaq, nağıl yazmaq, nə bilim, özündən hər hansı bir şey uydurmaq, şeir yazmaq, bunların hər biri metakognitiv bilikdir. Ümumiyyətlə, yadınızda saxlayın ki, parafraz etmək metakognitiv bilikdir. Şagirdin parafrazla bağlı biliyi konseptual bilikdir.
Məni strateji bilik sözü var ki, varsa, şagirdimdə də öz sözü varsa, özünə hər hansı bir strategiya qurması varsa, sonra idrakla bağlı, beyinlə bağlı düşünərək edilən hər bir hərəkət varsa metakognitiv bilikdir. Sonra indi gəlin biraz cümlələrə toxunaq. Məsəl üçün məqsəd, bax açar sözləri budur. Məqsəd üçün şagird plan tutur. Strategiya sözü var. Öyrənməli öyrətmə sözü var. Parafraz etmək. Sonra dərhmək var. Bir də var mənimlər refleksiya. Bax bu sözlər olanda deyirsiniz ki, metakognitiv bilik. Ümumiyyətlə metakognitiv biliyi haqqında bunları bilməyiniz kifayətdir. Məsələn şagird qarşısına məqsəd qoyur ki, mən gələn il abituriyent imtahanından yüksək nəticə toplayacağam. Şagirdin qarşısına məqsəd qoyması metakognitiv bilikdir və yaxud da hər hansı kəlmə kəsilib Allah eləməsin. Bu qarşısına məqsəd qoyur. Mən sentyabrda başa hazırlanıram və yüksək bal toplayacağam. Qarşısına məqsəd qoyur. Bu olur nə? Metakognitiv bilik. Sonra müəllimə şagirdə sual verir ki, sən bu ingilis dilində olanları necə əzbərləmişsən? Öz strategiyanı bizlə bölüş. Şagird öz strategiyası, nədə strategiya sözü var. Şagirdlərlə bölüşməsi metakognitiv bilikdir. Sonra deyir ki, siqaret çəkməyin ziyan olduğunu bildiyi halda şagird siqaret çəkmir. Burada hansı bilikdir? Metakognitiv bilikdir. Çünki bilir ki, bir şey bir insana ziyan verirsə onu etmək olmaz. Bax, bu da metakognitiv bilik. Bunu qəşəng yadınıza saxlayırsınız. Bilik haqqında bu qədər kifayətdir. İndi inşallah bunların hər hansına aid səs yazıları da var. Onları da atacağam. Məzmun standartı digər hissəsi fəaliyyətdir ki, fəaliyyət də 3 hissədən ibarətdir. Fəaliyyət birincisi gəlir idraki fəaliyyət, digəri də koqnitiv fəaliyyətdir. İdrak insanın idraki ilə intellektual bacarıqlarını inkişaf etdirilməsidir. Dünya və ətraf aləmi özündə dərk etmək bir prosesidir. Təbiətin də özünə xeyirləri var cümlədə ki, mən bunları seçirəm ki, bunların hansı idrakidir, hansı, nədir, hansı nədir. Ümumiyyətlə, fəaliyyət üç yerə bölünür. İdraki, ünsiyyət və psixomotor. İdraki fəaliyyətlə danışmaq. İdraki fəaliyyətin digər adı koqnitiv fəaliyyətdir. Bir insanı tanımaq, hesablamaq, ümumiyyətlə, məsəl üçün, fərqləndirmək. Bunların hər biri beyinlə baş verən prosesdir. Bir sözdən yadınıza saxın ki, beynimizlə, fikirləşdiyimiz, düşündüyümüz, beynimiz və düşüncəmizin qarşılıqlı əlaqədə olduğu cümlələr həmişə olduğu idraki fəaliyyət. Məsəl üçün, tanıyır, fərqləndirir, sonra çoxdur əsasən burada feillər sayılırıq. Reaksiya verir, çox üzr istəyirəm, reaksiya verən zaman təbii ki, danışaraq verirsiniz. Sonra, fərqləndirir, istifadə edir, qaydanı izah edir, dəyərləndirir, təhlil edir, tətbiq edir, hesablayır, qruplaşdırır, sxem durur. Təbii ki, bunlar üçün icra edir, nümayiş edir. Bunları etmək üçün sizə idrak lazımdır, beyin lazımdır. Digər gəlir ünsiyyət. Ünsiyyət təbii ki, adına məlum olduğu kimi danışaraq özünü ifadə etmək. Məsələn, deyir ki, özünü təqdim et, özünü şərh et, söylə, seçimini izah elə, sonra nəql elə. Bax, hər bir də ünsiyyətdir. Psixomotor deyəndə hər fəaliyyətlərdə psixomotor fəaliyyət iki yerə bölünür. Birincisi gəlir, deməli, kiçik motor, böyük motor. Böyük motor qaçmaq, tullanmaq, hoppamaq, nə bilim, rəqs etmək, kiçik motorların açılıb yumulması, planından hər hansı bir şeyin düzəldilməsi. Deməli, motor fəaliyyəti nədir? Qaçmaq, tullanmaq, hoppamaq, rəqs etmək və s. Ümumiyyətlə, yanınızda saxlayın ki, esse yazmaq, inşa etmək, bunların hər biri idraki fəaliyyətdir. Çünki düşünərək yazırsan, düşünərək yazılırsa bu idrakdır. Amma, məsəl üçün, deyirsən ki, ay uşaq, rəsim çək və yaxud da hüsnü xətt qaydalarını əməl edərək hüsnü xətt qaydalarını əməl edərək yazanda da rəsim çəkənlərin şagird burada psixomotor fəaliyyətdir. Niyə? Çünki gördüyünü yazır və gördüyünü çəkir. Deməli, bu videoda bilik və fəaliyyət haqqında danışdıq. İnşallah ki, xeyrimiz dəyə bilər. Hər birinin açar məqamlarını, açar sözlərini sizlər üçün paylaşdım. Hər birinizi çox sevirəm. Hər biriniz mənim üçün dəyərlisiniz. Özünüzə yaxşı baxın. Sağ olun.